Salam, hər vaxtınız olsun, xeyir olsun, hörmətli izləyicilər, inşaat sevərlər. Bayaq sizdə içəridə tualet hamamın çöl küncünü sizə göstərdim. İndi isə bizim bu gördüyümüz, yaxşı işıq düşür, yaxşı görsən, bir bu avaldır. 80 santı o tərəfə düz divarlardır. Bu avalda bizdə 45 dərəcə əmələ gəlir. Bax, bu avalın yumruğunu sizə böyle üzr göstereyim. Üzü yuxarı baxa bilərsiniz. Bu bir tərəfdən göstərsəm daha yaxşı olar. Bax, bu yumruluğun yəqin ki hiss edirsiniz. Necə yumrudur. Amma bu küncə qoyulan dəmri sizə göstərim. Tualet hamamda olduğu kimi 45 dərəcədir. Bunda heç bir, yəni asan başa gəlir, amma iki lazerdən istifadə olunur. Lazerin biri digər tərəfdən, o biri isə digər tərəfdən qoyulur. Bu künc əmələ gəlir. Bax, gördüyünüz bizim təbii ki məqsədimiz işimizin keyfiyyətini göstərməkdir. İşimizin keyfiyyəti bax gördüyünüz kimidir. Sağ olun, videonu like eləməyi unutmayın və paylaşmağı unutmayın. Qoyub başqa insanlar da faydalansın. Biz də faydalanaq. Sizə də təşəkkür edirik.